Toborlu xəritələrin səciyəvə cərlərini müəyyən edin. Toborlu xəritələr böyük xəritələr deməkdir. Belə ki, bir-bir variant bəndləri oxuyaq. 1 Yer kürəsinin kiçik yarəsələri təsvir olunur. Bəli. Miqyası böyük olan xəritələr əsasən kiçik yarəsələrin təsvirində istifadə olunur e, və bu bəndimiz doğrudur. 2. Böyümə qısaca tərtib olunur. Bəli, bu bənd də doğrudur. 3. Generalizasiya daha çox olur. Generalizasiya sadələşdirmə, ümüməşdirmə mənasını verir və bu daha çox böyük miqyası deyil də kiçik miqyası xəritələrdə daha çok ıı, üstünü təşkil edilir ve ona göre bu bent band yanlış benddir. 4. Kartura proyeksiyadan istifadə olunmur. İstənilen bir haritanın tertibinde proyeksiyaların kömüyle istifadə olunabilir. E, 5. təhrif e, az olduğundan dəqiq hesabama işlərində istifadə olunur. Bəli, bu bənddə doğrudur. 6. Əsasən materik və okeanların xəritələri, topografik xəritələrdə xəritələrdir. Xeyr, okean, materiklə və okeanların xəritələri əsasən kiçik miyaslı, yəni icman xəritələri tərtib olunur. Demək ki, burada bizim doğru bəndlərimiz 1, 2 və 5 bəndləri olacaq. Sual izah elədi. Cərfə müəllimi Asif Əliyev.